Buna görə sizə deyirəm, nə yiyəcəyik və ya nə içəcəyik deyə canınız üçün, nə geyinəcəyik deyə bədəniniz üçün qayğı çəkməyin. Can yeməkdən, bədən isə geyinməkdən daha vacib deyilmi? Göydə uçan quşlara baxın. Onlar nə əkir, nə biçir, nə də ambarlarda saxlayır. Amma səmavi atanız onları yedizdirir. Siz onlardan daha qiymətli deyilsiniz. Hansı biriniz qayğı çəkməklə ömrünü bir anlıq belə uzada bilər? Nəyə görə geyim üçün qayğı çəkirsiniz? Görün, çöl zambaqları necə böyüyür. Onlar nə zəhmət çəkir, nə də ipək. Lakin sizə bunu deyirəm ki, bütün cah-cəlalı içində olan Süleyman belə bunlardan biri kimi geyinməmişdi. Ey imanı az olanlar! Bugün olub, sabah ocağa atılan çöl otunu Allah belə geyindirirsə, sizi geyindirəcəyi daha da yəqin deyilmi? Beləliklə, nə yiyəcəyik, nə içəcəyik və ya nə giyəcəyik deyə qayğı çəkməyin. Çünki bütpərəslər bütün bu şeyləri axtarırlar. Doğrudan da səmavi atanız bütün bunlara ehtiyacınız olduğunu bilir. Ona görə də siz əvvəlcə Allahın padşahlığını və onun salihliyini axtarın. Onda bunların hamısı sizə əlavə olaraq veriləcək. Beləliklə, sabahın qayğısını çəkməyin. Çünki sabah gün özü üçün qayğı çəkəcək. Hər günün öz yamanlığı kifayətdir.